Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı general-leytinant Rüstəm Muradov Ağdərədə tutulan Azərbaycan hərbi qulluqçusu Cəmil Babayev ilə görüşüb. Xəbər zamanı xəbər verir ki, bu barədə məlumatı Sputnik Ermənistan yayıb. Məlumata əsasən, görüş zamanı Rüstəm Muradov Cəmil Babayevin hazırki vəziyyəti ilə maraqlanıb. Bildirilir ki, Cəmil Babayevin xahişi ilə ona yaxınları və ailə üzvləri ilə əlaqə saxlamaq imkanı yaradılacaq. Qeyd edək ki, Azərbaycan ordusunun müddətdən artıq xidmət edən hərbi qulluqçusu Cəmil Babayev Qarabağda Rusiya sülh məramlılarının nəzarət etdiyi ərazidə erməni separatçıları tərəfindən saxlanılıb. Ermənistan mətbuatı Azərbaycan əskərinin tutulma anının videosunu yayıb. Düşmən tərəfi bildirib ki, hərbçimiz avqustun 25-də Ağdərə şəhərindəki mənzillərdən birində aşkarlanıb. Rusiya sülh məramlılarının nəzarət etdiyi ərazidəki erməni separatçılar azərbaycanlı hərbçiyə cinayət işi açıblar. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə Babayev Gəncə Hospitalının psixiatriya bölməsini özbaşına tərk edib. Bu səbəbdən onun haqqında cinayət işi başlanılıb, araşdırma aparılır.